gözəl yurt yerlərimizdən olan Quyucaq kəndinə və bu kəndin qeyrətli oğul və qızlarına hitab edirəm. Bu diyarın kəhriz, bulaq, suyu çox. Suyu çoxsa, demək burada quyu çox. Kimsə dəyməz, gəzib dolaş, uyu çox. Dost tanışdır burada mənim solsağım, Quyucağım. Yolun düşsə bu yurda, bu obaya, salam söylə o Məmmədxan babaya. 113 il ömür verdi çabaya, yada düşdü ötən günüm, oçağım, Quyucağım. Baş şəhrizdən içim suyu dincəlim, dayanmaz ki burada sakit dinc əlim. Quzey kəhriz səslər məni, gəl, gəlim. Gözlər məni viran qalmış kət bağım, Quyucağım. Əziz baba el el gəzib dolaşdı, dalğa dalğa neçə cığır yol açdı. Vax var idi, faşizm ilə savaşdı. Olmayıbdı mənim fağır, qorxağım, Quyucağım. Yaddan çıxmaz şəhid Arif Fuadım. Tarixim var, axtar, ara bu adım. Dəmir yumruq mənim əzmim, inadım. Uca olsun, uca zirvəm, o dağım, Quyucağım. Bir əlimdə qılınc, birində də saz. Gələcəyəm gözlə məni, qalıb az. Yaz şair imzamı, o dağlara yaz. Açılıbdır qucmaq üçün qucağım, Quyucağım.